Salam əz müəllimlər, xoş gördük hər birinizi. Bu gün sizinlə Telegram kanalımda paylaşdığım bəzi testlərin izahlarını paylaşmaq istəyirəm, hansı ki, statistika əsasən müəllimlər bu testləri testlərdə mənə yanlışlıqlara yol veriblər. Gəlin sizə həmin bu testlərin izahlarını verim. Testlərdən biri belə idi ki, uşaqlarda analiz, sintez, ümüməşdirmə, müqayisə etmə bacarıqları hansı yaşda və hansı təfəkkür formasında inkişaf edir? Belə ki, burada statistik nəzəriyyəyə görə 4 yaş əyanı obrazlı təfəkkürü müəllimləri götürüblər. Deməli, mə'əllimər 4-5 yaşlı uşaqlarda biz bunu nəyə görə götürə bilərim. Ümumiyyətlə analiz, sintes, üməlləşdirmə, müqayisə etmə bacarığı uşaqlarda analitik bacarıqların formalaşmasından irəli gəlir. Yəni bu təfəkkürün inkişaf etməsi üçün uşaq mütləq dərəcədə yüksək e, belə deyim ki, düşünmə bacarığına malik olmalıdır. Yəni artıq uşaqda mücərrəd şəkildə, yəni göz önündə olmayan və uşağın beynində belə deyək də təsəvvür etmə imkanına malik olmaq bacarıqları inkişaf etməlidir. Bu məhz analitik düşünmədir ki, yəni uşaq gördüklərini qarşılaşdıqlarının müəyyən dərəcədə elmi e, belə demək fikirlər bildirməyə bacarmalıdır. Burada müəllimlər 4 yaşı götürüblər. 4 yaş ümiyyətlə əyani obrazlı təfəkkürün hökm sürdüyü bir dövrdür ki, əyani obrazlı təfəkkürdə uşaq daha çox hələ hələ də hissləri ilə sual verməklə düşünür. Yəni 4 yaşlı uşaq hələ müəyyən hadisə və əşyalar haqqında analitik fikir irəli sürə bilmir. Yəni qarşılaşdığı hadisələri, müəyyən əlaqələri elmi cəhtdən açıqlaya bilmir. Məsələn, siz 3-4 yaşlı uşağa desəniz ki, ay niyə görə göydə dayanır? Uşaq orada qaydalar cavab verə bilər ki, çünki onu göyə bərkidiblər mismarla. Amma siz bunu 5-6 yaşlı artıq sözlü məntiqi təfəkkürün inkişaf etmiş uşağa bu sualı versəniz, deyə bilər ki, yerin cazibə qanununa əsasən ayın göydə dayanması mümkün olur və çünki bu uşaqda artıq müəyyən dərəcədə düşüncə ehtiyatı formalaşdığına görə, ətraf aləm haqqında düşüncələri daha çox formalaşdığına görə bu yaşlı uşaqlarda artıq analitik məntiqi e, sözlü təfəkkür inkişaf edir. Yəni 4-5 yaşda hələ tam rüşeyimləri qoyulur və əyanə məni təfəkkürə qatyan ayıd olmaz. Çünki əyanə məni təfəkkürdə uşaq əsasən manipulyativ fəaliyyətlə məşğul olur. 5-6 yaşlı uşaq, yəni doğru cavab 5-6 yaşlı, məntiqi və sözlü təfəkkürdür. 4-5 yaşlı yenə də dediyim kimi tam hələ bu bacarıqlar formalaşmır, burada rüşeyim qoyulur. Ona görə də əsas analitik, yəni analiz etmə, sistemləşdirmə, emläştirmə kimi e, məntiqi riyazi bacarıqların formalaşması 4-5 yaşdan, 5-6 yaşdan daha doğrusu sonra baş verir, 5-6 yaşında və məntiqi sözlü təfəkkürə aiddir. Yəni analiz, sintez, ümümləşdirmə, müqayisə sözləri görsəniz, bilincə bu artıq məntiqi sözlü təfəkkürün inkişafından irəli gəlir. Digər suallarımızdan biri məktəbə verilənlərdən hansı məktəbə qədər yaş dövrünə nitq inkişafı metodikasına daxil deyil? Baxın, səs mədəniyyətinin təşkili daxildir çünki bu dövrdə uşaqlarda fonematik səsə təlimi dövründə fonematik qavrama formalaşdır ki, səs mədəniyyətinin təşkili uşağın səsləri düzgün tələffüz etməsi, oxuya hazırlanmasını təşkil edir. Səvət təlimi daxildir çünki uşağa məktəbə hazırlıq üçün müəyyən qayda-qanunlar öyrədilir. Qrammatik qaydaların öyrədilməsi, bəli bu da daxildir. Müəyyən dərəcədə uşaq cəm, tək, indiki, keçmiş zaman haqqında müəyyən anlayışlara malik olur. Mətnlərin oxunması bu daxil deyil çünki bu artıq məktəb dövründə baş verir. Yəni mətnin məsul üçün uşaq kiçik hecaları oxuya bilər. Amma uşağa məktəbdəki böyük mətni ləri oxutmaq bağça yaş dövrünə qətiyan uyğun deyil. Yenə dedim ki, uşaq hecalardan sözləri birləşdirib kiçiklə, nənə, baba, gəmi, ana bu cür sözləri oxuya bilər. Amma məktəbə hazırlıq dövründə, bağça yaşında olan uşaqlara qətiyan mətinlər oxudulmur. Amma qrammatik qaydalar mütləq öyrədilir. Digər suallarımızdan biri məktəbə qədər təhsildə hansı inkişaf sahələri vəhdət formada inkişaf etdi? Burada çoxlu fiziki inkişaf, sağlamlıq və təhlükəsizlik götürülüb. Yəqin ki, fiziki inkişaf və sağlamlıq təhlükəsinin ikisinin bir yerdə olmasına əsasən vəhdət formasında götürülüb. Ümumiyyətlə burada fiziki inkişaf uşağın sağlamlığı üçün imkan yaradır. Bu onsuz da yəni ikisidir eyni məna verir. Burada doğru cavab sosial-emosional inkişafdır. Nəyə görə? Çünki orada həmin hissədə də yazılıb ki, inkişaf sahələri ilə bağlı uşağın emosional, uşaq özü emosiyalarını məhz sosial mühitdə təşkil edir. Yəni biz uşaqda vəhdət odı məhz yəni ikisini bir yerdə təşkil edirik. Yəni biz uşağın emosiyalarını inkişaf etdirmək üçün onu müəyyən sosial mühitə daxil etməliyik. Yəni emosiyalar nədir? Uşaqda qayğıkeçlik, mehribancılıq, yardımlaşmaq, ə, müəyyən etik davranışları əməl etmək. Bunu uşaq özü özündə edə bilməz. Bunun üçün uşağa müəyyən sosial mühit lazımdır ki, uşaq qayğıkeçliyi kimə nümayiş etdirə bilər, yoldaşına və ya hətta kənsə böyünə, mehribancılığı kimə nümayiş etdirə bilər. Yəni sosial mühit onun hansı bəzi şəxslərə. Buna görə də fiziki inkişaf və sağlamlıq və təhlükəsizliyi qətiyən belə deyət. Bu hamsa eksi bir yerdə gedən bir şeydir. Yəni burada əsas doğru cavab estetik yaradıcı. Ə, bu da yenə yəni, deyim, yəni uşaqda yaradıcılıq zaten estetikanın inkişafına imkan yaradır, amma emosional və sosial ona görə götürürük ki, bu hansı ki, e, inkişaf sahələrində qeyd olunub. Elə ik hissədə sosial emosional hissəsini göstəlib ki, məs sosial emosional sahə ə inkişaf sahələri çərçivəsində vəhtət götürülən inkişaf sahəsidir. Digər suallarımızdan biri məktəbə qədər təhsil haqqında qanunvericilik nəyə əsasən tənzimlənə bilməz? Konstitusiya təbii ki bizim qanunlarımızın başlanğıcıdır, çünki bütün qanunlarımız hansı sahəyədə olursa olsun hamısı konstitusiya əsasında tətbiq olunur. Təhsil haqqında qanun bəllidir, çünki məktəbə qədər təhsil haqqında qanun elə onun bir hissəsidir. Müəllimlər burada ailə məcəlləsinə götürüb, ailə məcəlləsi baxın, şəxsi E, belə deyim də məhkəmə işlərində belə yerlərdə götürülür. Yəni ailə məcəlləsinin məktəbə qədər təhsili aidiyatı yoxdur. Ola bilərsiniz ailələrlə əməkdaşlığa görə qarışdırmırsınızsınız onu. Amma ailə məcəlləsi e, belə deyim də bu uşağın şəxsi e, belə deyim hissələridir. Yəni şəxsi sahəsi olduğuna görəram. Ailə məcəlləsi ilə bağlı qətiyən məktəbə qədər təhsil sahəsində heç bir qanun təsdiq olunmur. Publik şəxslər haqqında qanun. Yə yəni, publik şəxslər kimlərdir? Publik şəxslər yəni sahibkar olan şəxslər, məyə məktəbə qədər dövlətin və yaxud da icra hakimiyyətinin səlahiyyət verdiyi, sahibkarlığla bağlı səlahiyyət verdiyi şəxslərdir ki, təbii ki, burada da ə, mütləq məsələn məktəbə qədər məsələn idarə edilməsi məs publik şəxslər haqqında qanundan götürülmüşdür. Buna görə də doğrudur, yəni ailə məcəlləsinin qətiyyəə məktəbə qədər təhsilə aidiyyatı yoxdur. O cavab götürülür. Bu, yəni şəxsi bir sahə olduğuna görə bunu məktəbə qədər sahəyə qatmırlar. Digər suallarımızdan biri məktəbə qədər təhsildə hansı ə, belə deyək, burada qanısı sözü təvəssümuşam. Təhsil iştirakçılarının vəzifələri yoxdur. Təhsil alanların Burda vəzifələri yoxdur. Çünki təhsil alanlar uşaqlardır. Artıq məktəb yaş dövründə uşaqların üzərinə müəyyən vəzifələr düşür. Burda vəzifə yerinə ümumi təhsil nəticələri göstərilir ki, bu sonda uşaqlarda müəllimin gözlədiyi gözləntilərdir. Yəni konkret olaraq çünki hər uşağın istəyi, arzusu eyni olmaya bilər. Yəni hər uşağın vəzifə qarşısına vəzifə qoysaq, o bunun məsələn sən yaradıcı olmalısan deyə uşağın qarşısına bir vəzifə qoya bilməb, kəmi uşağın fiziki inkişaf sahəsi üzrə hansısa bir bacarığı var. Təhsil verənlər müəllimlərdir, var. Valideynlər, bəli, onların müəllim vəzifələri var. Qayyumlar çoxluq götürüb, qayyum elə uşağı öhdəsinə götürən şəxslərdir ki, onların müəyyən vəzifələri vardır ki, hansı ki uşağın sağlamlığı, təhrikəsinin qorunması da, uşağın işləri ilə bağlı müəyyən işlərdə iştirak etməsidir. Bunlar vəzifələridir. Məsələn, bağça ilə qayyumlar arasında bağlanmış müqaviləyə əməl etməkdir vəzifələri. Yəni məktəbə qədər təhsil haqqında qanunda yeganə təhsil alanlardır ki, onların sadəcə hüquqları var. Yəni uşaqlar, onların vəzifələri yoxdur. Yəni bu təhsil haqqında qanunda bəyə göstərilir. Digər suallarımızdan biri sən pedaqoqsan, uşağa müşahidə etməsən işindir, mənə ehtiyac yoxdur. Bu fikirlər hansı ailə tipinə məxsusdur? Burda çoxluq passiv, belə deyim, daha doğrusu problemdən qaça biləni götürüb. Gəlin burda baxaq görə narazı valideyn kimdir? Narazı valideyn təbii ki, hər zaman müəllim, tərbiyəçi, müəllimin, psixoloqun, pedaqoqun fikirlərinə qarşı gedən insandır. Heç vaxt onun onu, onu qənaət etmək mümkün olmur. Hər zaman nə qədər də doğru fikir, doğru məlumat, yaxşı istiqamət göstərsən də bu valideyni qənaət etmək mümkün deyil. Passiv valideyn burda nəyə görə doğru cavabdır? Baxın, burda artıq burda bir səs açardı ki, sən pedaqoqsan, uşağa müşahidə etmək sənin işindir, məni ehtiyac yoxdur. Yəni, Yəni, mən burada qarışmıram. Passiv yəni təmbel. Yəni hər şeyi müəllimin üzərinə atır, özü isə gəlmən yəni, uşağı bağçaya gətirib qoyuramsa, tərbiyə etməkdə, təhsil verməkdə hamısı sənlə bağlıyəm. Yəni, mən sənə bunu vədalədirəmsə, sən müəllimsən. Bunu sən etməlisən. Yəni mən uşağımla bağlı bütün məsuliyyətdən boyun qaçıram. Yəni passiv valideyn budur. Təkəbbürlü, intellektual valideyn burada artıq bir qədər qərəzli, özünü hər zaman ağıllı hesab edən, hər zaman müəllimi üstələyən, ona qarşı tənqidi fikirlər ürəksən, hətta bəzi hallarda intellektual belədir az bilib özünü çox göstərən insanlara aidddir. Problemlərdən qaça bilən valideynlər isə baxın məlimə əksinə burada müəllimlərdən qaça bilən valideynlərdir. Yəni müəllimlə əməkdaşlığa girən valideyn deyil. Burada məsələn görsün, əgər o pedaqoqun üzərinə işi atırsa, deməli öz üzərinə məsuliyyəti onun üzərinə atır. Yəni tənbəllik göstərir. Yox, əgər burada artıq problemdən qaça bilən valideyn isə ümumiyyətlə heç pedaqoqla əlaqə saxlamaq istəmir. Ümumiyyətlə uşağının e, belə deyim də o məsəl passiv valideyn pedaqoqun uşağa bağlı fikirlərini qəbul edir. Amma problemlərdən qaça valdeyin qətiyen qəbul etmir. Yəni hansısa valideyin, belə deyim, psixoloq olsun da, onun uşağına mən problemlə bağlı diaqnoz qoydu. O bunu qətiyen qəbul etmir ki, mənim uşağım sağlamdır. Bu valideyin tipləri əslində çoxdur. Yəni passiv odur ki, əksinə problemləri müəllim üzərinə atır. Amma problemdən qaçan valideyin isə ümumiyyətlə müəllimlə nəlamətdaşlıq etməyi sevmir. Digər suallarımızdan da biri valideyin izlaslar hansısı formada keçirilə bilməz? Burada Müəllimlərin çoxu tematika götürüb. Baxın, doğru cavab başlanğıc, yəni başlanğıc formada valentin iclasları yoxdur. Təşkilatı var. Nəyə görə? Çünki valentin iclasları müəllim müəyyən tədbirləri, ekskursiyaları keçirəcəkləri, bayramları təşkil etmək məqsədi ilə müəyyən bir təşkilatı valentin iclası keçirə bilər. Yəni məqsədi müəyyən işləri təşkil etmək məqsədi təşkilatı ola bilər. Tematik, yəni müəyyən mövzu üzərində, hansısa bir mövzu üzərində, məsələn, uşaqların texnologiya vasitələrindən uzaqlaşdırmalı, uşaqların sevimli məşğuliyyətləri, aqressiv uşaqların necə davranır, narazı uşaqlarla, tərk uşaqlarla necə davranır? Yəni müəyyən bir tema olur. Yəni burada tema ətrafında və yəni, valideyn iclası keçilir və yekun bu adətən məsələn uşaqların ə, ilin sonunda, belə deyim, artıq uşaqları bir qrupdan digər qrupa təhvil verən zaman uşağın inkişafı ilə təlim-tərbiyə ilə bağlı məsələləri müzakirə etmək məqsədilə keçirilir. Yəni tematik təşkilatı və yekun var. Amma başlanğıc yəni nə məqsədlə keçirilə bilər? Zaten müəllim onu da valideynlə tanış olacaq. Yəni başlanğıc üçün Yəqin ki, uşaqların yeni gəlməsi ilə bağlı bağçaya başlanğıc iclası götürülüb, amma başlanğıc yoxdur. Təşkilati müəyyən tədbirləri həyata keçirmək üçün müəyyən mövzu ətrafında və uşağı bir qrupdan digər qrupa təhvil verən zaman keçirilən valideyn iclaslarının növü vardır. Bu qədər məllimlər müəyyən dərəcədə müəyyən sualları izah etməyə çalışdım. Yenə suallarımızın izahının davamı olacaq. Ümid edirəm ki, sizin üçün faydalı olar. Kanalıma abunə olub videoları bəyənməyi unutmayın. Sağ olun.